bu buranı ziyaret ediyor. Ayakkabılarından korkular, palçığa batar. Ne gelmiyor? Aziz izleyiciler, bura ümum şehir qəbristanlığının bir hissəsidir. Burada xeyli şəhid basdırılıb. Yəni Yasamal və Nəsimi rayonuna aid olan şəhidlər burada dəfn olunub. Hardasa 20-yə yaxın şəhiddir. Yəni 2-ci Qarabağ müharibəsi, vətən müharibəsi adlandırdığımız müharibənin şəhidləridir. Amma burada ancaq əskərlərdir. Əskərlər dəfn olunub və bir polkovnik leytinant var, o dəfn olunub. İndi valideynlər narazılıq edirlər. Onların narazılığı nə səbəbədir? İndi özləri izah eləyəcəklər. Amma əraziyə polis qüvvələri də gəlir. Yəni məndə olan məlumata görə birinci bunların narazılığı yerlə bağlıdır. Yerdən narazılıq edirlər. İkinci narazılıqları isə daşların, yəni qəbir daşlarının birinci narazılığı bundan başlamış ki, ayrı seçiliyib. Bəzilərinə. Hə. Bizim bəzilərinin narazılığı ondan ibarətdir ki, bax gördüyünüz kimi daşlar, mərmər daşlarda da fərqlər var. Bəziləri ağ, bəziləri qara. Yəni onlar Sonra deyilir ki, həmişə burada deyilir ki, ziyaret olunur. Layiqsiz yer. Bir dənə bizim şəhidlərə, bir dənə bizim uşaqlara layiqsiz yer. Uşaqlarımız da buradır. Layiqsiz yerdir. Layiqsiz yer. Biz onu tələb edirik ki, aparsınlar bütün şəhidləri. Harada bastırırlar, o qədər dəfn olunur. Yasamalı şəhidini gətirir, para qoyur. Dedi ki, xanım, nənə, ana, gedin 17 adam, neçə dənə orada Yasamal rayonunun şəhidi var. Yığılsın bir yerə, sözünüzü bir eləyin, dəyişdir. İcra bizə bilsin nə dedi? İcra yox, səhv eləm. Müdafiə naziri bilsin bizə nə dedi qapıda? Dedi ki, gedin hara şikayət. Hara gedin o sözü? Hara gedin ki, gedin hara istəyir? Uşağımızı daha vermişik də, sizə daha uşaq lazım deyir də, hara istəyir, hara gedə bilərik. Nə dedi bu sözü deyir ki, hara istəyir, siz gedin. Getdim, dedi ki, ağlın harada, dedi, mən balamın yerini dəyişmişdim. Mən ağlımı itirmişdim. Dedim, mən sənin 19 yaşında uşaq vermişdim torpağa, ağlımı itirmişdim. Mən də yoldaşım da, ağlımı itirmişdim. Yox idi ağlım, balamı əlimdən almışdı. 25 gün mən bala axtarırdım bu düzdə. Problemlərimiz nədir, bax, problem açıq. Problemlər odur ki, xayiş edirəm, xayiş edirəm. Bir. Buyurun. Bizim problemimiz odur ki, bura atılmış bir yer. O is Rus qəbirsanlığı, aşağı erməni qəbirsanlığı xaçlara kimi söküblər ki, oradan ki, bura çək. Bura baxın görün, bura bir anım gün oldu. Kim gəldi bura? Kim xatırladı ki, bura var? Bizdən başqa. Yağış yağdı, qar yağdı, orada heç kim gəlmir. Şəhərdən bura gəlmək üçün 15-20 manat pul lazımdır. Şəhid adına nasıl olur? Şəxsən mən o körpən sabah nə deyəcək, hara gəlsin? Şəxsən mən qələbə günü Qələbə günü mən gəldim, oturdum burada ki, görüm mənim uşağımı kimsə yad eləyəcək. Tək mənim yox, bu qədər şəhidi kimsə yad eləyəcək. Bir adam gəlib, şəhid valideynlərindən başqa bir adam gəlib bu şəhidləri yad eləmədi. Amma mən gedib evdə televizor açıb, baxanda ki, başqa şəhidlər yad olunur, başqa-başqa insanlar tərəfindən yad olunur. O mənə çox pis təsir edir. Bir ana
kimi o mənim çox pis təsir edir. Mənim dediyim odur ki, mənim də uşağımı burdan götürülsün, mən Yasamal sakiniyəm. Mənim uşağım burdan götürülsün, Yasamal qəbirstanlığında basılsın. O birisi şəhidlərin yanında. Çox-çox xahiş edirəm. Burada bundan prezidentin xəbəri yoxdur. Prezidentin xəbəri olsaydı belə işlər olmazdı. Mənim sözüm bu. Burada neçə nəfər dəfn olmadı ümumiyyətlə? Bizim şəhidlər uşaqlarla Yasamal rayonu 11 nəfər. Cəm oxşulunda 17 nəfər bunun qarbədəndir. Bir neçə nəfər safil döyüşlərindən var, sonradan ölənlər. Gəlin bir qadın. Ümumi 20 nəfər yoxdur. 20 nəfər. Xahiş edirəm, heç kim bir-birinin sözünə müdaxilə eləməsin. Özünüzü təqdim edəyiniz. İslamov Elvin Elçin oğluna nənəsiyəm. Mən xahiş edirəm ki, mən Elvini aparım müharibə yola salanda Yasamal rayonunun bankomatından yola salmışam, özüm öz əlimlə. Amma mənim uşağımı niyə gətirib Qaradağ rayonunda dəfn eləyib? Mən xahiş edirəm prezidentdən də, bankomatdan da, müdafiə nazirliyindən də, mənim balamı Yasamal, mənim uşağımın sənədinin üstündə mən gedib yoxlatırmışam, yazılıb ikinci fəxri xiyabanda dəfn olunmalıdır. Mənim balamı niyə gətirib burada dəfn eləyib? Mən özüm gedib dünən Frikşgüldə yoxlatdırmışam sənədlərini. Uşağın sənədlərinin üstündə yazılıb gizir. Dəfn olunmalıdır ikinci fəxri xiyabanda. Mənim uşağımı bura niyə gətirir? Mənim uşağımın anası ikinci qrup əlirdi, gözdən əlirdi. Gəlib gedə bilmir bura. Kim gətirsin, aparsın onu bura? Bax, bura şəhid yeri dögül, ay bala, bura şəhid yeri dögül. Şəhidi, məsələn, mənim balama qanun töküb, canun töküb, ona 2 metrə torpaq çatmır şəhidlər qiyabanında. Mənim balam 25 yaşındaydı, ömrüm verdi, canan canım verdi torpaq uğrunda, vətən uğrunda. Mən də razıyam, şəhid olum, mənim balama 2 metrə torpaq istəyirəm mən. 2 metrə torpaq versin, mən balamı şəhidlər qiyabanında dəfn edirəm. Mən balamı burada istəmirəm, qoymuram burada. Mənim başım çatmıyır, bilməmişəm, ağlım başımda olmayıb, gətirib atıb bura. Mən istəmirəm buranı, mən şəhidlər xiyabanı istəyirəm. Mənim balamın sənədinin üstündə də yazılım ki, ikinci fəxri xiyabanda su təqin olunmalıdır. Bura niyə gətirir? Burada ancaq belə başlayıb düşdüm ki, əsgərlərdir də. Əsgərləri burada ayrı bastırırlar, zabit gizliləri digər yerdə. Əsgər də canını töküb, əsgər də qanını töküb, əsgər də ömrüm verib torpaq uğrunda, vətən uğrunda. Mənim balam 25 gün neytral zonada qaldı. Heç onu mənə çatabıq gətirmirdi. Onda deyirdi, balon döyüşdədir, balon döyüşdədir. Şəhidə belə bu da hörmək. Bayrağa bu hörmək edir, mənim balam vətən uğrunda gedir. Sular ağaçda yıxılır, ölmür be. Bu harca şəhid olur. Gördüyünüz kimi burada təkcə zabitlərdən polkovnik leytenant Firidun Şaban oldu və kapitan Quliyev Məmməd burada dəfn olunub. Yəni bu digər əvvəldən, yəni təkcə oktyabr ayında rəhmətə gedənlərdən polkovnik Şabanov Firidun burada dəfn olunub. Digərləri isə əskərlərdir. Bu nədir? Gəlmiş bayraq yerdə. O qırılmadan ondan səbəb yer söhbətidir burada. Burada dəyişir. Biz qəbirə çıxmışıq bu uşaqlar. Bəzi uşaqların yer verdi. Uşaqların yerinə su verir. Mən hər gün buradayam, hər gün. Sizin övladınız haradadır? Mənim övladım bu adam oğlu gəlir. Gəl, gəl, gəl. İslam dövlətidir bu bəyərkəm oğluna. Gəl, gəl. 3 aydır dəfn olan uşaq belə olur. Şəhidin qəbirstanlığı birisi belə olur. Şəhid belə olur. Atası da gəlsin. Həkim oğlan belə bastırılı, şəhid həkim oğlan. Baxın görüm, siz qiymət verin balada, mən söz tapmıram. Baxın görüm, baxın. Üzr istəyirəm, həkim dediniz, hərbi həkim kimi getmişdi, yoxsa əskər kimi? Yox, topatan kimi. Çağırışa gedir. Amma həkim idi, ixtisası. Amma həkim idi, ixtisası diş həkimi, stomatolog, kabineti var idi, otağı var idi, şəkilləri var hər şeyin. Qaydası var qanunu, 6 il medin üstü tutarım. Onu buraya layiqdir. Baxın, onu buraya layiqdir. Əvvəldən götürülməyib ya? Yox, əvvəldən yox. Razı, o burada bastırılmağına razı deyiləm, o söhbət. Mənim uşağımın yeri dəyişilsin. Mənim uşağım, hamısı şəhidlər, haradadır, mənim uşağım da orada olsun. Vəssalam.
nədir? Baca çöndə biri ağ, biri qara. Heç ondan getmir. Söhbət ondan yazıldı. Belə qoyulsa, götürürsə, yeri də şəhidlə 3000 şəhid hardadır mənim uşağım orada olsun. 1600 dənə şəhidlər xiyabanında yer var. Kim içsə saxlamaz. Gəlsinlər mənim uşağımı da götür. Mənim uşağım həkimdir, mənim uşağım layiq. Nə gələn var, nə gedən var, nə itirən var, nə axtaran var. Sənin qoyduğun gülə bax. Amma şəhidlər xiyabanında həftədə bir dəfə güllər dəyişilir, baxılır, qaraoltusu var, hər şey var. Buraya inəklər girir, inəklərim ayaqlarının yeri olur. Mən ana, mən ona necə dözüm? Va anıyam da gəl görüm inəklər başdı dökür. Biz hələ bilirik ki yeri dəyişilir. Dəstəlan. Bizim prezident bundan xəbər tutsa, bizim prezident bundan xəbər tutsa, bu olacaq. Bizim prezidentimizin bundan xəbəri yoxdur. Bizim möhtərəm prezidentimizdən, Mehman xanımızdan deyirik ki, bu işdən uşaqlar köçürsün. Bizim uşaqlar köçürsün burdan. Layiqi olan yerə, bura layiqsiz bir yerdir. Və buna görə də siz gəlmisiniz burada. Bəli, buna görə gəlmiş. Nəyə görə gəlmiş? Paralarım da orada gedəcək. Prezidentin də qabuluna gedəcək. Mehriban xanım da qabuluna gedəcək. Bütün balalarım da Fəhdəx yabanına var. Bu məsələ ilə bağlı siz kiməsə müraciət etmişsiniz? Kimisə qəbulunda olmuşsunuz? Bizə deyirlər gedin haraya deyirsiniz ki. Biz neçə bu neçə ailə biz küçələrdə. Prezident aparatına da gedmişik. Prezident aparatından qabaq bir dənə nə bilim hara vayın yerə getdik orada bizə dedilər ki gedin haraya deyirsiz ki. Haraya deyirsiz haraya. Bir yaşında 19 yaşında qalardı. Bəyaxşı İlham müəllim mənə deyir ki biz şəhidlərin qabağında baş əyirik. Belə olaq Allah rəhmət eləsin borcumuzdur haqqımızdır uşaqlarımız gedib ardınca necə eləmək. Axı qiymət niyə verilmədi? Ayrı seçkili niyə oldu? Bax, hansı əsəblə, hansı əsasda varis eşkilinlər olub? Layiq olmayan yerlərdə bu uşaqlar niyə dəfin olub? Harada bastırıblar? Dəfin olmalı idi, normal yerdə. 2800 şəhid. Siz şəhidlər burada bastıranda nəsə etirazlar etmişsinizmi? Bəli, bəli, Sanızda hasar çəkib deyilən yarısı bu yüzdən götürürlər. Bəs nəyə görədir burada və bu hasarın o tərəfində nə var? Hasarın aşağı erməni qəbristanla ermənilər. Ruslar erməni. Bəli. Bizimkilərin də hasar çəkib ki, görsən məsələn, gəlin gedin oranı da qəşə çəkin, oranı da araşdırın. Axı bu şəhərdən nə qədər uzaq gedir? İnsan necə gəlir? Deyirlər Sasarın o tərəfində, yəni Rus qəbristanlığında görünür. Mən əvvəllər burada olmuşam. Burada Əfqanistan müharibəsinin iştirakçılarının məzarları var. Haradasa 75-76 Bu order mənə verilib, amma mənim uşağımı qəbir sandığına bax. Prezident mənim uşağımı order verir. Mənim uşağıma order verir ki, Allah canı sağ eləsin. Mənim uşağımı qəbir sandığa harsın. Hansı bir şəhər sadəcəyir? Onun yeri də hələ ki, ona da tələsin mənə. Baxın. Tək saç danışın, xahiş edirəm. Deməli, belədir. Uşaqları buradan götürürsünlər. O 2000 neçə şəhid hardadır? Gündə məzarlıqda şeylər, nədir, orada ziyarət olunan yerlərə də mənim uşağıma aparsınlar. 17 dənə də həmçinin, hamının balası, hamı için əzizdir, bu şəhidlə də hamı için əzizdir. 17 dənə uşaq niyə payada olmalıdır? Özdə kim bu olur? Ən birinci də alışın uşaqlara. Qazın, nə danışın? Nə danışın?
Biz aidiyyatı qurumlara da məsələni yəni izah eləyirik ki, bəlkə nəsə anlaşılmaz oldu. Yəni ilk növbədə valideynlər burada şəhidlərə qoyulan ayrı seçkiliyə, buradakı şəhidlərə qoyulan ayrı seçkiliyə etiraz ediblər. Yəni daşların bəzisi mərmər, bəzisi isə boz mərmərdən, qara mərmərdən, bəzisi isə boz mərmərdəndir. Sonra isə ümumiyyətlə şəhidlərin bir-birindən ayrılmasına etiraz edirlər. Bu şəhidlər, yəni ümumi Fəxri xiyabanda basdırılan şəhidlərin yanında basdırılmasını tələb edirlər. Hələlik bu qədər.